Bismillahirrahmanirrahim. La havle ve la kuvvete illa billah el-aliyyil azim. Ve esbehe fuadu ummi Musa fariqa. İn kadet le tubdi bihi lawla en rebetna ala kalbiha. Litekune minel mu'minin. Ve qalet li uhtihi qussih. Febbesuret bihi en cunubin. Hazreti Musa'nın anası uşağla vidalaşandan sonra vəziyyəti necə oldu? Allah Teala onu başlayır söhbət eləməyə. Bəyan eləyir ki, və əsbəhə fuadu ummi Musa fariqa. Həzrəti Musanın anası Musadan başqa hər bir şeyi unutdu. Yəni, tamamilə qəlbi, ürəyi hər bir şeydən boşaldı. Yalnız və yalnız fikri, zikri öz oğlu Musanın yanında idi ki, uşağı sandığın içində suyun üzünə bıraxdım. Bu uşağın əhvalatı və taleyi, gələcəyi necə olacaq? Hərçənd ki, Allah Teala vədə verdi ona və Həzrəti Musanın anası da müminə xanım idi. Amma hər halda anıdır. Anı hissiyatı da var, mümin olsa da belə, Allahın göstərişlərinə imanı olsa da belə. Amma hər halda bir ana olaraq, ana emosiyalarına sahib olaraq görürsən ki, analıq hissiyatı onu bu cürlə nigaran eləməyə məcbur eləyir. Onun üçün Allah Teala buyurur ki, Həzrəti Musanın anası Musadan başqa hər şeyi unutdu. Yalnız fikri zikri Həzrəti Musa ilə oldu, onun yanında oldu. İn kadet lettubdi bihi lawla en rabatna ala qalbiha litakuna minel mu'minin. Deyir, əgər biz onun qəlbini möhkəmləndirməsəydik, biz ona kömək olmasaydı, qəlbini sabitləşdirməsəydi, gücləndirməsəydi ki, mömin olsun deyə və o imanında sabit qədəm olsun deyə, o qadın da məsələni ifşa eləyəcəkdi. Qadın da dözümsüzlük eləyib və etiraf eləyəcəkdi ki, o uşaq mənimdir və Allah Teala'nın istədiyi hədəfinə gedib çatmayacaqdı və lazımı hədəf nəticə alınmayacaqdı. Biz deyir, onu qəlbini möhkəmləndirdik, qəlbini gücləndirdik, səbirli, dözümlü elədik ki, möminliyi sabit qədəm olsun, möminlərdən olsun deyə, imandan kənara çıxmasın deyə biz onu sabitləşdirdik. Yoxsa ki, bu özü az qalmışdı, inkadət lətubdi bihi. Az qalmışdı ki, bu xanım da ifşa eləsin, məsələni açsın. Və qalət li uxtihi qussi. Və Həzrəti Musanın anası öz qızına, yəni Həzrəti Musanın bacısına göstəriş verdi ki, bu sandığın dalıca düşünən və bax gör bu sandığın aqibəti nə olacaq, kimlər bu sandığı suyun üzündən götürəcək ki, bizi də agah eləyəsən. Fəbbəsürət bihi ən cunubin. Deyir, bu xanım da, yəni Həzrəti Musanın bacısı, bu qız uşağı da uzaqdan düşdü, sandığın dalıcan və sandığı başladı izləməyə. Belə ki, vahum la yaşıqın, uzaqdan sandığı izlədi ki, heç kim də bunun fikrindən, bunun niyyətindən agah olmasın. Bu ayədə istifadə elədiyimiz və başa düşdüyümüz bir neçə mətləb var ki, möminlərlə bölüşək. Birinci məsələ budur ki, imanın nişanələrindən, imanın əlamətlərindən insanın qəlbinin və ürəyinin gücləyidir. İnsanın güclü olması, insanın qəlbinin sabit qədəm olması, möhkəm olması insanın imanının nəticəsindədir. İman nə qədənə çox olsa, bir o qədənə insanın qəlbi möhkəm olur. Bir o qədənə insan səbirli, dözümlü və başına gələn hadisələr, müsibətlərdə daha dözümlü ola bilir. Görürsən ki, iman zəif olsa, iman süst olsa, o haldadır ki, insan dözümsüz olur, insan səbirsiz olur, insan hadisələrdə çaşbaşdır, özünü cilovlamaq iqtidarında olmur, özünü ələ alamaq imkanında olmur, özünü ələ ala bilmir. Başqa bir mətləb budur ki, qadınlar da daimən tədbirli olmalıdırlar, daimən düşüncəli olmalıdırlar.
Həzrəti Musanın anası dözür, səbir eləyir, Allah-u Teala kömək eləyir ona, amma eyni halda da qadın da öz tədbirindən əl çəkmir. Qadın da tədbir tökür və qadın da öz boynuna düşən vəzifəyə əməl eləyir. Qızını yollayır ki, düş bu sandığın dalıyacaq, gör nə olacaq bu sandığın aqibəti. Elə bunu ilə kifayətlənir ki, Allah-u Teala mənə vədə verib, yaxşı olacaq, əlini qoya, əlinin üstünə oturub gözləyə, belə dökür. Özü də fəaliyyət dödür. Allah-u Teala vədə verir ki, fəəlqihi filiyyəm və la təxafi və la təhzəni. Sən bunu at dənizə bu uşağı, bu sandığı. Qoxma yinə, qəmqüssələnmə yinə, inna radduh ilək. Biz onu qeytərciyik sənə. Nə tənha qeytərciyik və cailuhu minəl mürsəlin. Onu Peyğəmbər də eləyəcəyik. Allah-u Teala böyük vədə verib və Həzrəti Musanın anası da müminə xanımdır. Minəl müminin Allah-u Teala təsdiqləyir imanını onun. Amma Allah-u Teala'nın bu vədəsi səbəb olmur ki, qadın əlini qoyub əlinin üstünə oturub gözləsin. Özü də hərəkətə keçir, özü də fəaliyyət göstərir, özü də uşağı yollayır ki, sən də düş bu sandığın izinə, bax gör bu sandıq hara gedəcək, kimin əlinə düşəcək. Odur ki, təvəkkülün də mənası laqeyd yanaşmaqdır ki, mən elə Allaha təvəkkül elədim, Allaha tapşırdım hər işimi, keçir, oturur bir yanda, bu cürünə də olmamalıdır. Təvəkkül eləyirsən Allah-u Teala'ya. Allahın vədələrini, imanın var, amma eyni halda da laqeyd də olmamalısan. Bu məsələyə də yığcam olsa da işarə eləyək. Allah-u Teala axırda deyir ki, vəhum la yaşıqun. Bunlar hərəkət eləyirlər. O boynuna düşən təklifini, vəzifəsini də elə yerinə yetirir ki, başqalarının gözündən uzaq. Başqalarının nəzərini cəlb eləmədən. Bu çox mühim məsələdir. Mömin təklifinə əməl eləməlidir. Təklifinə əməl eləməlidir. Bu uşaq, Həzrət Musanın bacısı, vəzifəsi budur. Bunun boynuna qoyulan təklif budur ki, sən sandığı izləməlisən. Ged gör bu sandığın aqibəti nə olacaq. Amma necə, deyə ən cunubin uzaqdan. Belə olmalıdır ki, nəzər cəlb eləməyəsən. Bu mühim məsələdir ki, insan təklifi ilə məşğul olmalıdır. Təklifinə əməl eləməlidir, boynuna düşən vəzifəsinə əməl eləməlidir, amma niyyətində ətrafını özünə cəlb eləmək olmamalıdır. Tam xalisana, Allah üçün mənim vəzifəm Allahın təkliflərinə əməl eləməkdir, ətrafın fikirlərini özünə cəlb eləməyə. Allah-u Teala'dan istəyir, inşallah Allah-u Teala. İslam, din, əhl-i beyt marifindən bizi uzaq salmasın inşallah.